ruhlu o yollar, o yollar seni esne vakt kaytarar, kaytarar. Senden teselli bir zabit mundiri, bir cüt olduzlu aylı pagonlar. Senden teselli bir zabit mundiri, bir cüt olduzlu aylı pagonlar. Hay vermene Cenab-ı Leytinat, hay vermene Leytinat. Hoş müjdelim bir savaştan, pay vermene Leytinat. Bütün ordumuzu, bütün askerlerimizi sengerde düşmanla yüzbe yüz dayanan o yiğit kardeşlerimizi efir vasıtasıyla salamlayırıq. Akşamınız xeyir olsun değerli dostlar. Ailemizin televiziyası Xəzər televiziyasında 5'de 5'e bakırsınız. Bu vaxtla hamı bakır bize ve studiyamıza da çok değerli qonaqlarımızı dəvət etmişik. Güzel bir ifa ile biz giriş ettik Səbinə Rəbli xanəndə. Hoş gelmişsiniz.
Səbu, Sahib İbrahimov, xanəndəmiz, gözəl müğənnimiz. Sahib qardaş, siz də xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Hikmət Məmmədov, Qarabağ qazisi, xoş gəlmişsiniz. Səbuhu Abbasov, internet, media eksperti, siz də xoş gəlmişsiniz. Təşəkkür edirəm, çox sağ olun. Keyfiniz necədir? Nə var, nə yox? Belə deyək. Şükür, yaxşıdır. Mahnıdan sonra biraz da emosiyalarımız artdı, yaxşı mənada. Sağ olsun. Təşəkkür edirəm. Bu səbkidə bir neçə mahnıları var bildiyimə görə elə Səbinə xanımın. Və mənə elə gəlir, bu ərəfədə, bu vaxtla müğənnidirsə, müğənni kimi özünü göstərməlidir, aparıcısa, aparıcı kimi. Əskərimiz, təbii ki, o iqidlərimizin işlərini bilirik, ön cəbhədədir düşmənlə üzbəyüz. Adi insan, adi belə deyək, insandan başqa həkimlərimiz cənfəşallıq göstərirlər. Bundan başqa, kimi deyək, şairlərimiz, yazıçılarımız, təbii ki, bu səbkidə vətənpərvər mövzuda təbii ki, şiirlər yazılmalıdır və yaxud da dastanlar, romanlar, poemalar qoşulmalıdır. Elə ilk sualım Hikmətə olacaq. Hikmət, vətənpərvərlik hissi, vətənə sevgi, dövlətinə, ölkəsinə sevgi uşaqlıqdan olmalıdır, yoxsa yaşın üstə yaş gəldiksə artıq onu insan dərk edir, başa düşür? Əvvəla çox təşəkkür bildirəm verişinizə dəvət etdiyiniz üçün. Bu gözəl veriş üçün Murad bəy başda olmaqla sizə dərin təşəkkür bildirəm və eyni zamanda bütün kollektivinizə. Bilirsiniz, vətənpərvəri ailədən başlayır. Ailədən başlayır və uşaqlıqdan, deyərdim, baxca dövründən. İlk Qarabağ döyüşlərində mən birinci sinifdə oxuyurdum. Və o vaxt bizim nənələrimiz, əskərlərimiz üçün toxuyurdu əlcək, corab, yun əlcək, yəqin sizi xatırlayarsınız. Və alırdıq müəyyən, belə deyək, əskərlər üçün lazım olan siqaret, yəni bəzi şeylər aparırdı, qospitalda yatırdılar əskərlər. Yəni, qospitalda deyəndə, tüb məsələndə, ümumiyyətlə. Onlara yardım edirdi və sonra da, belə deyək, odun alovun içində büyümüşük. Sonra ümumili lider Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra da zamanla ordumuz inkişafa doğru getdi. Bunu görə-görə artıq 2001-ci ildə mən də Naxçıvanski imtihanı verdim və qəbul oldum. Belə, yəni, zabit oldum. Hərbiyə həvəs sizdə elə uşaqlıqdan? Bəli, elə uşaqlıqdan. Belə deyək ki, bizdə də elə evdə uşaqlar, məsələn, hansısa bir o müharibə mövzusunda olan filmlərə baxanda, əlində avtomat. Ümumiyyətlə, biz uşaqlarımızı düzgün o cürə vətənə sevgi ilə böyüdə bilirikmi? Vətənə sevgi ilə, bilirsiniz, bizim belə bir söz deyim. Adətən, biz uşaq olanda, bilirsiniz, bizim vaxtımızda kinolar var idi. Rembo, Vandan, belə bir kinolar var idi. Və biz həmişə çalışırdıq ki, onlara baxaq, onlara oxşadıq. Onlara bənziyək. Bəli, onlara bənziyək. Amma bugünkü gündə milli qəhrəmanlarımız var, iqidlərimiz var. Bizim çox qəhrəmanlarımız var, döyüşçülərimiz var ki, uşaqlar özlərini onu bənzədə bilərlər. Bunun üçün də təbii ki, sizlər varsınız ki, verilişlərdə təbliğat olunmalıdır, dəvət olunmalıdır. O cürə qəhrəmanlarımız, iqidlərimizi çağırmalıdır. Çağırırıq da. Bəli, əlbəttə, görürəm, çox sağ olun. Ona görə təşəkkür bildirəm sizə və digər verilişlərinizi də izləyirəm, gördüm. Bizim yoldaşlardan çağırmışdınız. Qazilərimiz təbii ki, efirdə qonaq olmuşdu. Səbuya sual verəcəm. Səbuya qardaş, internet müharibəsi deyəndə insanlar nə başa düşməlidirlər? Mən də ilk öncə təşəkkür edirəm belə bir həssas mövzuya toxunduğunuz üçün və dəvət üçün minnətdaram. İlk öncə bütün Azərbaycan xalqını, sizin kollektivi, Qurban Bayramı, qarşıdan gələn Qurban Bayramı münasibəti ilə təbrik edirəm. Həqiqətən çox həssas bir mövzudur və sualınız da çox yerində verilmiş bir sualdır. Bilirsiniz, informasiya müharibəsi artıq dünyanın ən dünya müharibələri içində ən təhlükəli, ən strateji və eyni zamanda ən effektiv müharibə sayılır. Və çox şükürlər olsun ki, bugün Azərbaycanda informasiya müharibəsi sayəsində çox ciddi işlər görülübdür və artıq ciddi şəkildə sistemləşmə var və bu bir sistemləşməni biz sonuncu baş verən hadisələrdə də hər birimiz müşahidə etdik. Informasiya
müharibəsi ümumiyyətlə online resurslar, online aletler üzerinden aparılan müharibədir. Ve bu müharibə informasiya texnologiyaları inkişaf etdikcə daha da dərinləşir, daha da genişlənir, coğrafiyası daha da büyüyür. Ve bütövlükdə tez bir, qısa bir zaman ərzində çok büyük bir əraziyə ciddi şəkildə zərər vurma gücünə malik olur. Adi elementar bir şey deyim, təxminən bir 20-30 il bundan öncə də yaxın şəkildə baş verən münaqişələr, təxminən 10-15 il öncə də baş verən münaqişələrin hər birinin başlanğıcı informasiya müharibəsindən oldu. Yəni informasiya üzərindən, internet üzərindən müxtəlif belə deyək, dezinformasiyalar, müxtəlif kiber hücumlar təşkil olunurdu. Cəmiyyətin ümumi ap-havası məhz informasiya üzərindən onlayn olaraq təhlil edilirdi və daha sonra prosesin ikinci mərhələsi başlayırdı. Yəni canlı olaraq müharibələrə girişilirdi və hərbi münaqişələr başlayırdı. Bu mənada mən elə hesab edirəm ki, informasiya müharibəsi daha çox belə deyək, təhdidlə üz-üzə qalan ölkələr, daha çox ərazi işğal olunmuş ölkələr, daha çox baskılara məruz qalmış ölkələr üçün daha aktualdır, daha vacibdir və o sahənin inkişafı daha prioritetdir. Və Azərbaycanın 20% torpaqları işğal olunubdur və 30 ilə yaxındır ki, artıq bu işğalçılıq faktoru davam edir. Baxmayaraq ki, bütün dünya bizim ərazi bütövlüyümüzü tanıyıb, baxmayaraq ki, beynəlxalq və regional təşkilatlar müvafiq qətnamələr qəbul edibdir. Ancaq təəssüflər olsun ki, onlar icra edilmir və təəssüflər olsun ki, dönə-dönə bir daha qeyd edirəm ki, haqlı ola-ola informasiya müharibəsinin həm də qurbanına çevrilmişdik. Və artıq zamana dəyişibdir. Azərbaycan son 20 ildə sözün əsl mənasında informasiya texnologiyaları sayəsində xüsusi önəm verdi. Bizim öz ölkəmizin peşləri artıq istifadəyə verilibdir. Eyni zamanda texnologiya sahəsində ciddi layihələr həyata keçirildi və bunun nəticəsini də biz həm aprel döyüşlərində, həm də son iyul döyüşlərində biz ciddi şəkildə gördük və hiss etdik. Bilmirəm, siz də görmüşsünüz o görüntüləri. İnstagramda çox, sosial şəbəkədə çox yayılmışdı. Yəqin dostlarımız da görüb. Bilmirəm, hakerlər necə girmişlər? Azərbaycan himni səsləndirdi. Restoranların birində idi, o haradaydı bilmirəm. Restoranların birində idi, Ermənistanda. O hansı, necə girmişlər, o necə etmişlər, o biraz. Bilirsiniz, bizim əslində qabaqlar biz öyrəşmişdik ki, bizim saytlara müxtəlif kiber hücumlar olur. Ancaq bu dəfə biz tam əksini gördük. Tam könüllü olaraq sizi tam əmin edirəm ki, bunun yəni hər hansı bir mərkəz sərinliyi doğru olması yox idi. Bu Azərbaycanda sırf azərbaycanlı gənclərdən ibarət. Azərbaycanda idi bilər. Bəli, bəli, azərbaycanlılardan ibarət. Bilindi kimdir onlar, yəni gənclər? Bəli, bilindilər. Yəni onların bəzilərini tam açıq da vermədilər. Çünki bu belə deyək, informasiya baxımından təhlükəli hesab oluna bilər. Gizli saxlanması daha məqsədə uyğundur. Necə ki bəzi hərbiçilərimizin biz simasını gizli saxlayırıq. Onların da siması gizli saxlanılır. Gənc oğlanlardır, bəli. Yəni ən belə deyək, çox yaşı olan 25 yaşı var. Yəni onların içində 18 yaşı olan da var. Bunlar birbaşa giriblər o xətlə. Birinci Ermənistan baş nazirinin saytını dağıtdılar onlar. Dağıdıblar. Dağıtdılar saytı və Azərbaycanla bağlı məqalələr yerləşdirdilər və Qarabağ Azərbaycandır deyə bir vurğu işarəsi də qoydular ora müxtəlif dillərdə. Daha sonra onlar Ermənistanın bir neçə obyektində, biri səhv eləmirəmsə hansısa hərbi hissənin mətbəxi idi, yeməkxanası idi. Biri də bir Ermənistanda fəaliyyət göstərən restoranın mətbəxi idi və orada ümumi səs gücləndiriciyə birbaşa müdaxilə olunmuşdu və IP vasitəsilə Azərbaycan himni səsləndirilmişdi və çox böyük belə deyək, onlarda çox böyük, hətta himnimizdən belə dəhşətə gəlmişlər onlar sözün əsl mənasında. Baxmışdım o görüntüyə. O emosiyanı hiss eləmək çox da çətin deyildi. Yəni video görüntülərə izləmişsiniz. Baxmışdım. Görmüşsünüz. Sahib, siz də döyüşlərdə vuruşmuşsunuz. Neçənci illər idi? Mən ilk öncə salamlayıram çox hörmətli burada iştirak edən əzizlərimizi, Səbinə xanımı, Səbub bəy, cənab kapitanı. Birinci, Zahir bəy, onu deyim ki, Azərbaycanı sevmək üçün birinci, azərbaycanlı olmaq üçün o böyük Məmməd Araz deyir, vətənin daşı olmaq lazımdır. Vətənin daşının mamuru olmaq lazımdır. Bayaqlar siz cənab kapitana sual verirsiniz. Vətənpərvərlik genlə gəlir, qanla gəlir, ailədən gəlir təbii ki. Və bir də ki, oğlan uşaqlarını tərbiyə edəndə ata baris nümunə olmalıdır. Yəni onun tərbiyə ehtiyacı yoxdur. Evlad özü görür ki, ata necədirsə elə o yolla da inşallah ki, həyatını davam edir. Amma vətənpərvərlik yenə də deyirəm, canla gəlir, qanla gəlir, genlə gəlir, ailədən gəlir. Və doğrudan da vətəndaş olmaq üçün birinci vətənin daşı olmağı bacarmaq lazımdır. Neçənci illərə döyüşdünüz, deyirəm? Mən 1992-ci ildən 96-cı ilə qədər. Harda? En sayılı hərbi hissədə. Hərbi hissədə, yəni düşmənlə qarşı-qarşıya. Ən strateji toçqalarda olmuşam mən.
Ama belə də yaralandın orada? Yaralanmamışam, ama belə istər-istəməz müharibədir də. Müharibədə ölüm olur, itim olur, müharibədə sağlamlıq gedir, müharibədə gənclik gedir, can gedir, o can da yenə qurban olsun Azərbaycana. Bayaq qardaşla söhbət edəndə, verişdən öncə hikmətlə qardaş söylədi ki, belə xəsarət almışam, başını göstərdi, burada artıq görürük, burun üstündür, parça-parça olmuşdu, qarnımdan, ayağımdan, hər bir... O anı necə xatırlayırsınız, ümumiyyətlə, yadınızdadır mı, yoxsa silmək istəyirsiniz bir dəfəlik beyninizdən, fikrinizdən, düşüncənizdən? Yox, silmək istəmirəm. Çünki müharibə qabağdadır, onun qısasını alacağım. Hmm. İnşallah. İnşallah, Hikmət bəy, bizim nə qədər qazilərimiz var. Ruhları şad olsun bizim şəhidlərimizin. Vətən oğul üçündür, oğul da vətən üçündür. Yəni ki, oğul düşman çəpərdir deyib atalarımız, nənələrimiz. Doğrudan da oğul vətən, vətən də oğul üçündür. Ruhları şad olsun. Elə son döyüşlərdə bizim cənab general başda olmaqla bütün sıravi əsgərlərimiz, hər kim varsa hamısının ruhu şad olsun. Zaten onların ruhu şaddır. Onlar ən ali məqamdadırlar, şəhidlik zirvəsindədirlər. Yəni onların valideynlərinə, onların ailələrinə dərin üzünlə başsağlıq veririk, dərdlərinə şərik oluruq. Biz sülhsevər, tolerant bir dövləti istəmirik ki, müharibə olsun. İstəmirik ki, evladlar ata-anaların qarşısında çiynində getsin məzara. Amma biz istəyirik ki, sülh yolundan təbii ki olsun. Amma hər bir yolundan da olsa bizim, bax bu kimi qeyrətli oğullarımız var ki, biz düşmənin qarşısında hər zaman məğrur, mətanətlə, mərdliklə dayanacağıq. Hikmət, elə o aprel döyüşləri haqqında istəyirəm danışarsınız və neçənci ildə oldu o yaralanma məsələsini, günü, tarixi yadınızdadır da yəqin ki? Bugünkü gün biz üçün müharibə qaçılmazdı. Biz çox şəhid vermişik. Yəni, bizim məqsədimiz odur ki, onların qanı yerdə qalmasın. Aprel döyüşlərində 2016-cı ildə aprel ayında düşmənlərimiz bir təxribat törətdi və üzərimizə hücuma keçdi. Sanki, belə deyim, elə düşündülər ki, hansı ki, bizim onlar ilk Qarabağ döyüşlərində olduğu kimi ordu ilə rastlaşacaqlar, amma bilmirdilər ki, ordumuz inkişaf eləyib. Güclü bir ordu dayanacaq onlar. Əlbəttə ki. Və bu məlumat sızdı, istər-istəməz biz bildik. Və aprel ayının 1-i biz əksəmləyə keçərək düşməyə məhv elədik. Yaralanmanız? Yaralanmam ayın 2-si oldu. Ayın 2-si yaralandım. Və düşmən tərəfdən... Efədən qabaq danışırdınız, o anları istəyirəm danışasın. Necə oldu, necə? Düşmən tərəfdən atılan mərmi düşdü yanma və partlayış nəticəsində... Yanınızda neçə nəfər var idi? Bir qrup idi, yəni indi sahib deyə bilmərəm, yəni... Siz də başınızdan, bir də bədən, bir də ayaq. Bədən ayından yaralandım. Onu elə danışırdı, sahib deyirdi ki, elə bir kimi qardaş Hikmət danışdıqsa bir kino lenti kimi gözümün önünə gəlib keçdi. Yəni, söylüyürdü ki, qalxmaq istədim, əlimi qoydum torbağa deyib, qaşımı qaldırıb, qalxmaq istədim, gördüm ki, artıq mümkün yoxdur. Yoxdur. Amma deyir, hiss elə etmədim, nəsə olub? Yəni, insan deyir... Mən elə düşündüm, yəni o mərminin partlaması, yəni düşündüm ki, ola bilər ki, onun təzliqi mətullasın. Yəni, mən belə düşündüm. Sonra yerdən qalxa bilmədim, ucə bildim ki, yaralanmışam, qan etkisindən ucə gücüm qalmamışdı, taqətim. Amma özümü itirməmişdim. Sizi birbaşa vertolyotla mı Bakıya gətirdilər? Yaralı-yaralı. Göndərdilər oradan... Qospitala, orada. Hərbi qospitala. Oradan da Bakıya. Orada göndərdə vertolyotla Bakıya. Ondan sonra sözün düzü bir iki gün ailə bilmədim. Çünki beynim pozulmuşdu, yəni bir problemlər var idi. Sonra ailəndən sonra bir iki gün səsim, yəni danışa bilmədim. Danışa bilmədim. Yavaş-yavaş özümə gəldim, özümü toparladım və yaddaş birincidir, yəni yadımdan çıxmışdı hər şey, zamanla yadıma düşdü. Şükür, maşallah. Bir az deyir, yaddaş
problemim var. Onda ya, arada olur. Arada olur deyir o problem. Ama deyir canım, elim, kolum sağ salamat. Ne vaxt emir gəlsə yenə deyir. Bəli, hər zaman hazır. Ön cəbhədəyəm. Azərbaycan kişisi hər zaman döyüşkən olub. Bundan sonra da döyüşməyə hazırdır. Sadəcə olaraq İç Qarabağ döyüşlərində bildiniz. Nizamlı bir ordu yox idi. İdarəçiliyi yox idi. Hər kəs könüllü idi. Ona görə yəni belə alındı. İnşallah gözləyirik. Səbu qardaşa mən bu sual vermək istəyirəm. Xaricdə yaşayan soydaşlarımıza olunan hücumları yəqin ki siz də gördünüz. Ümumiyyətlə ermənilərin bütün vəhşiliklərini dünya mediasına yetərincə göstərə bilirikmi, yoxsa burada bir balaca zəiflik var? Mən qısa bir arayış verim ki, təxminən 12 ilə yaxındır ki, beynəlxalq təşkilatlarda ölkəmizi təmsil edirəm və demək olar ki, mövzunun mütləq əksəriyyəti sırf Dağlıq Qarabağ, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlıdır. Müxtəlif təşkilatlarda çıxışlarım olub, müxtəlif təşkilatlarda iştirakım olub və hər zaman təəssüf etdiyim bir sahə olub ki, yəni beynəlxalq mediada biz kifayət qədər həqiqətən də özümüzü belə deyək, təsdiq etməmişdik. Ancaq il müharibəsində pozitiv məqamlar hədsiz çox idi. Çünki bu müharibədə sanki bir maraqlı bir sistemlik müşahidə olunurdu. Bütün qurumların vahid şəkildə fəaliyyəti müşahidə olunurdu. Diaspora İşçilər Dövlət Komitəsidir, Gənclər Fondudur, QYT-lər Şurasıdır. Bunlar sanki bir vahid bir mexanizm kimi işlədilər və ortaya çox maraqlı bir belə mənzərə çıxdı. Adi elementar bir statistik rəqəmləri deyim ki, 80-ə yaxın deməli müxtəlif dillərdə bəyanatlar göndərildi təşkilatlara, BMT-yə, ATT, Avropa Şurasına. 100-ə yaxın 17 dildə, təsəvvür edin, 100-ə yaxın 17 dildə sırf bu dar məqamda, dar vaxtda 17 dildə 100-ə yaxın məqalə göndərir, məqalə dərc olundu dünyanın ən müxtəlif nüfuzlu media qurumlarında. Və eyni zamanda 20 minə yaxın, təxminən səhv eləmirəmsə 25 ölkədə 20 minə yaxın azərbaycanlı gənc könüllü olaraq küçələrə çıxdı və Qarabağ Azərbaycandır şüarı altında birləşdi. Biz birlikdə güclüyük şüarı altında birləşdi və təsəvvür edin ki, eyni zamanda ölkə daxilində də paralel olaraq eyni proses gedirdi. Prezident İlham Əliyevin bir mesajı ilə bir gün ərzində minlərlə insan getdilər könüllü şəkildə orduya yazıldılar ki, biz hərbiyə getmək istəyirik. Yəni bütün proseslər sanki vahid bir mərkəzdən idarə olundu və vahid bir mexanizm kimi müsbət bir iş ortaya qoydu. Mən fürsətdən istifadə edib bir faktı da deyim, elə verilişə gəlməmişdən öncə mən onu erməni mətbuatından oxudum. Artıq bir gün Paşinyan sərəncam verib, Ermənistanda bizə Diaspora İşlər Dövlət Komitəsi adlanır, onlar da Diaspora Komissarlığı adlanır. Diaspora Komissarlığının bütün əməkdaşları işdən azad olundu. Bugünkü sərəncamı ilə bütün əməkdaşları işdən azad olundu, bütün rəhbər şəxslər vəzifədən alındı və eyni zamanda bu sahə üzrə məsul olan şəxslər də vəzifədən alındı. Bunun özü ilə artıq... Səbəb nə idi olmağın? Sırf erməni diasporasının bu prosesdə biabırcı şəkildə məğlubiyyətdir. Çünki bilirsiniz ki, azərbaycanlılar cin şəkildə öz səfirlikləri önündə aksiyalara çıxdılar, eyni zamanda dünyaya öz mesajlarını ötürdülər. Öz səslərini satdılar. Olsun ki, ABŞ-da, Belçikada, Polşada, xırda detalları nəzər alsaq, həm də Rusiyada ermənilər böyük vəhşiliklər törətdilər. Kütləvi şəkildə azərbaycanlı gənclərin üzərinə yürüyüş etdilər. Onlara qarşı fiziki təzyiqlər göstərdilər. Belə deyək də, həm mediada uduzdular, həm informasiya savaşında uduzdular, həm hərbidə, cəhbədə uduzdular və ən son olaraq erməni simasını, erməni vandalizmini onlar özləri, belə deyək, öz açıq şəkildə bütün dünyaya göstərdilər və bütün dünyada bunu gördü. Mən Sovet dövründə hərbi xidmətdə olan, yəqin ki, bizi seyləyən dostlar, qardaşlar var. 1988-ci ildə mən hərbi xidmətdə olmuşam. Bax, onların məkirliyini siyasət deməzdim. Onlar cavan uşaqdı, biz hamımız 18 yaşımız var idi. Onların məkirliyini, onların qorxaqlıqlarını biz bir 10-15 gün ruslar gələnə qədər bir yerdə qaldıq. Uzbornumaladığı punkt deyirlər, o təzə gedən əskərlər. 15 nəfər Ermənistandan gəlmişdi, 15 nəfər də biz Azərbaycana getmişdik. Türkmənistanda qulluq edirdi o zamanlar. Onlar ruslar gəlinə qədər, sizin sözünüzə gətirirəm, onların o qorxaqlığı, məkirlikləri, xainliklərini deyirəm onların. Bir 10-15 gün bizlə çox mehriban dolandılar. Elə ki, Rostovdan yeni uşaqlar, gənc əskərlər gəldilər, bunlar başladılar. Gecə ilə mən yatanda işlədim ki, onlar koykada ki, bəs biz xristiyanı, biz xristiyanlarıq, onlar müsəlmandır. Elə də birləşdilər,
biz 7-8 nəfəri, bir 10-15 nəfəri, nə qədər də bizim davalarımız oldu, nə qədər bədən travmaları aldıq, mənim özüm də aldım, yəni başqa digər mənim yoldaşlarım da başı çapılan, qolu beli kəsilən, qolu qırılan, mənim şəxsən vurdular, sol çənəmi qırdılar, 7-8 nəfər kuruqa saldılar ermənilər, ruslar. Yəni belə hallar yaşamışıq, onların elə o xanlıqları, onların qorxaqlıqları elə o devirdən o zamanlar vardı. Mən bir məqamdan sizi vurğulamalıyam. Bilirsiniz, mən beynəlxalq təşkilatlarda da iştirak edəndə, mən qayıdandan sonra mətbuat açıqlamamda da onu deyirəm. Biz həmişə Prezident İlham Əliyevin nüfuzundan, dünyadakı nüfuzundan həqiqətən də çox yaxşı mənada istifadə edirik. Yəni, bilirsiniz ki, bu iyul hadisələrində dünyanın fərqi yoxdur. Müsəlman dövlətidir, xristiyan dövlətidir. Dünyanın demək olar ki, dövlətlərin mütləq əksəriyyəti birbaşa prezidentlə əlaqə saxladılar, birbaşa Azərbaycanın haqlı mövqeyini dəstəklədiyini dedilər. Xüsusən də bilirsiniz ki, Türkiyə qardaş ölkədir və bu gün də artıq təlimlər gedir, özünüz bilirsiniz Naxçıvanda. Və eyni zamanda Ukraynaya qəti şəkildə radikal mövqe ortaya qoydu. Ukrayna gəncləri küçəyə çıxdı, Azərbaycanı dəstəklədi. Rusiyadan böyük dəstək gəldi, hətta Rusiyada bəzi iş adamlarından böyük dəstək gəldi. Eyni zamanda Avropanın müxtəlif ölkələrində yaşayan azərbaycanlılar, nüfuzlu azərbaycanlılar, istər sənətçi olsun, istər biznesmen olsun, fərq etmir. Hər biri sanki bir komanda almış kimi, hər biri bir sanki bir əsgər kimi, bir hərbiçi kimi birləşdilər. Bəli, biz birlikdə güclüyük, devz altında birləşdilər və Qarabağ Azərbaycandır deyərək hər biri meydana atıldı. Çox maraqlı və qürur verici anlar yaşadı söz nəsil mənasında. Səbəh xanım, baxırsınız da müğənnilərimiz də hərbi geyim giyinirlər. Hətta bəzilər qızlarımız da deyirlər ki, orduya biz də hazırıq. Nə deyərdin ümumiyyətlə bunları görəndə? Vallahi əslində hər bir azərbaycanlının borcudur, qadın, kişi fərq eləməz. Əgər əmir verirsə, ön cəbhədə olmasa belə, yəni qadınların mənə elə gəlir ki, ehtiyacı yoxdur. Çünki bizim kişilərimiz çox güclüdür. Nə bax ki, Allah eləməmiş bizim kişilərimizə nəsə olsa, qadınlarımız önə keçə bilər. Amma arxa cəbhədə əlimizdən gələni hər nə lazımdırsa, yəni bir Azərbaycanlı kimi hamımızın borcudur, hamımız da eləməyə hazırıq. Bravo sizə. Bizim nə qədər qəhrəman qızlarımız o vaxtlar elə döyüşlərdə şəhid olan bizim bacılarımız da var. Elə döyüşən bacılarımız da şəxsən bizim bir yerlimiz Qaratel xanım mühasirəyə düşdü, özünü öldürdü, özünü güllələdi əsir düşməmək üçün. Bir də zavr, mənim əzizim, nəyə qeyd eləmək istəyirəm? Biz hamımız böyük bir vətənin evlatlarıyıq. Azərbaycan deyilən bir məmləkətimiz, bir qüdrətli bir dövlətimiz var. Amma bizimlə bərabər qeyri-millətlər də bizimlə bərabər bu torpaq uğrunda canlarından keçiblər, milli qəhrəman şəhid olan qardaşlarımız var. Yəni milliyyətcə başqa. Ləzgilər, kürdlər, tatlar, canım desin, yahudilər, digər xalqların millətləri, yəni ki, Azərbaycan vətəndaşı olan adlarını, millətinin adlarını, onu ola bilsin ki, unutdum, çox üzr istəyirəm. Avarlarımız, yahudilər, talışlar, nə qədər bizim döyüşən qəhrəman, bəli, Azərbaycan vətəndaşı olan bizim qeyri-millətin nümayəndəli qəhrəman oğulları var. Onların da ruhları şad olsun. Qazi olanları var, şəhid olanları var, neçə milli qəhrəmanları var. Bizimlə bərabər onların da Azərbaycan vətənidir deyən, onlar da bizlə bərabər silaha sarılıb, yağı düşmənə hər zaman mübarizə aparmışıq bir yerdə. Səhəb, bir ifa istəyərdim səndən, oxuyardız. Böyük məmnuniyyət istəyirəm, böyük bir bəstəkarımızın Fikrət Əmirov, Məmməd Səid Ordubadinin sözlərinə Gülərəm Gülsən mahnısını, əsərini daha doğrusu ifa edəyəm. Taze bir gülsen.
derdimi yazmışam divara daşam, hicran saatlerim yetmedi başam. Gel gidek seyredek biz koşa koşam, bülbül sevgimize nağmeler koşam. Gel gidek seyredek biz koşa koşam, korkma bir kez deyen, gel seni kurtarım kara mehbesten. Ağlasan ağlarım, gülerim gülseyen, ömrümün bağında teze bir gülsen, teze bir gülsen. Bu yerdə isə təşəkkürümüzü sponsorlarımıza bildirək. Baş sponsorumuz keyfiyyətli Metak şirkətidir. Metak reklam deyil, sözün düzünü söylüyor. Orijinal Metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin logosu 100% qeyd olunmuşdur. Baku Medical Plaza Sonsuzluq Mərkəzinə, Cəlalədin həkimə və onun heyətinə, komandasına təşəkkürlər. Xüsusi sponsorlarımızın sırasındadır. Evli cütlüklərin ən böyük arzusu övlad sahibi olmaqdır. Dünyada sonsuzluğa son qoymaqda ən müasir üsullarla effektiv sistem milyonlarca cütlüyün övlad həsrətini sona çatdırır. Nömrə 1 laboratoriyaya təşəkkürlər. Digər xüsusi sponsorumuzdur. Bir nömrəli ünvanı olan nömrə 1 laboratoriya analizlərin təbii ki, yeni fəaliyyətə başlayan laboratoriya sizə peşəkar komanda ilə hər növ analizləri yüksək keyfiyyətlə və ən ucuz qiymətlərlə xidmət göstərir. Siz də cibinizə qənaət edərək artıq pul xərcləmədən düzgün analizin nəticələrinə sahib ola biləcəksiniz. Nömrə 1 laboratoriyada. Yerlixte möhtəşəm kampaniya davam edir. İndi həftənin məhsul kampaniyası başlayıb. Seçilmiş xüsusi məhsul televizor, paltar yuyan, soyuducu, kondisioner standart qiymətlərdən çox aşağı inanılmaz endirimlərlə, hətta bu cür təbii ki, məşə texnikalarına 40%-ə qədər endirim var. Onlayn sifariş edə bilərsiniz gördüyünüz bu məşə texnikalarına. Best beef ət məhsulları. Keyfiyyətli kalbasalar və ocaq sosisləri, Moskovskaya, Doktorskaya və bu cürə təbii ki, kalbasa çeşidləri, gigiyenik qaydalara tam riayət olunur. Best Beef-in bu cürə ət məhsulları bütün marketlərdə. Sağ oğluya təşəkkürlər. Saat 8-ə, daha doğrusu 6-ya qədər, 18:00-a qədər Ulduz 14:41-ə zəng çalıb, sağ oğludan istədiyiniz mebelləri sifariş edə bilərsiniz. Və onlayn təbii ki, bizdə satışlar var, söylüyürlər. Çirək brendinə məxsus uşaq və gənc mebelləri də onlayn sifariş edib evinizdə təbii ki, bir gözəllik yarada bilərsiniz. Artex-ə təşəkkürlər. Qara, zirə, ud hindi və sarı kök təbiətin bizə bəxş etdiyi üç güclü maddələrdir. Onlardan insanın bütün orqan və sistemlərini qoruyan, bərpa edən 100-dən artıq aktiv komponent vardır. Artex kapsullarını birləşərək təsirləri daha da gücləndirir. Apteklərdən soruşa bilərsiniz. Sponsorlarımızdan Ezel yuyucu vasitələri. Türkiyə istehsalıdır, birbaşa Türkiyədən gətirilir. Əziz xanımlar, başqa yuyucu vasitələrinə yox, Ezelin təmizlik vasitələrinə, yuyucu vasitələrinə təbii ki, alıb istifadə edə bilərsiniz. Ezelin aloe tərkibli antibakterial əl yerləri viruslardan qorumaq üçün ən gözəl vasitədir. Ezelin məhsullarının artıq bütün satış məntəqələrində, marketlərdə alıb istifadə edə bilərsiniz. Bizim marketə təşəkkürlər, bizim market Nova Som'da möhtəşəm endirim
təkliflərini qarşılayın. 5 avqusta dək bütün bizim market və Nova Son mağazalarında 3 kilogramlıq persil yuyusu tozu 12 manat 45 qəpik və 7 manat 85 qəpiyə böyük bağlama pampers uşaq bezi 32 manat 59 qəpiyə vəzinə 24 manat 99 qəpiyədir. 45-70 santimetrlik ölçüdə duru dəsmal 3 manat 29 qəpiyə. Təşəkkürlər sponsorlarımıza, bizə havadarlıq etdiklərinə görə. Keçək reklamlara qayıdış olacaq. Kaytar remin, gözünü kaytar, kaytar
Səminə xanım, çox sağ olun gözəl ifaya görə. Söz musiqisi. Səminə xanımın haqqında bu səs 25-30 ildə bir dəfə yetişən səslərdəndir. Səminə xanımın səsi. Yəni belə səs, inanın ki, 30-25-30 ildə yetişə-yetişməyə. Belə tembir az-az olur. Parmaq sayıdır. 3-4-5-6-cısı olmur və yaxud 3-4-cısı olmur. Səbinə xanımın səsi, bax, o səslərdəndir. Allah qorusun, maşallah. Söz musiqi kimindir, Səbinə xanım? Musiqisi bizim gözə sənətkarımız Asif Kərimova məxsusdur. Sözləri Sərbər Şahbəyliyə. Buradan da təşəkkürümü bildirəm Asif Məlmə ki, bu mahnını mənə həval elədi. Bizim belə sənətkarlarımız çox azdır ki, gənclərə var əslində, amma biraz sayıları azdır ki, gənclərə dəstək olurlar təmənnasız şəkildə. Asif müəllim o insanlardandır. Elə gənclərdən söhbət düşmüşkən, Səbu müəllimə bu sual vermək istərdim. Gənclərlə tam ünsiyyətdə olan insanlardan biri kimi. Sizdən soruşardım, ümumiyyətlə, indiki gəncliyimizdən, gənclərimizdən razısınızmı? Tamamilə. Bir mənalı şəkildə deyirəm, 2006-cı ildən mən Gənclər Təşkilatının sədriyəm və bir növ diaspor fəaliyyətindən məşğuluq Azərbaycan-Slaviyan Gənclər Assosiasiyasının rəhbəriyəm və qeyd edim ki, son 5 ildə Azərbaycanda gənclər siyasətindən bağlı köklü dəyişikliklər oldu. Gənclər fondunun tamamilə yenidən qurulması və spesifikasının artırılması yönündə ciddi işlər görüldü və diaspor komitəsində bu prosesə qoşuldu. Ancaq mən bir məqamı xüsusilə vurğulayım ki, əgər siz də gördünüz, canlı şahid oldunuz ki, iyul hadisələrində minlərlə gəncimiz küçəyə çıxdılar və Cənab Prezidentin çağırışına dəstək oldular. Yəni orada meydana çıxanların demək olar ki, 100% gənc, 90% gənclərdən ibarət idi. Və eyni zamanda beynəlxalq geosiyasi informasiya savaşında iştirak edənlərin demək olar ki, mütləq əksəriyyəti gənclərimiz idi. Və bir məqamda mən xüsus olaraq vurgulamaq istəyirəm, biz bu ümumilikdə bu prosesdən danışanda xüsusilə qeyd etməliyik ki, artıq neçə aydır ki, bütün dünya pandemiyadan əziyyət çəkir, bilirsiniz. Və dünyanın hətta inkişaf etmiş və inkişaf etməkdə olan ölkələri belə bu virus qarşısında aciz qalıblar və belə bir dönəmdə Ermənistan bu təxribatı törətmişdi. Və gənclərimiz mövcud situasiyanı, baş verən təxribatı ermənilər tərəfindən təkcə bugün, dünən deyil, bütövlükdə tarix boyu Azərbaycanın başına gətirmiş müsibətləri təxminən 20 dildə dünya ictimaiyyətinə çatdırmağa nail oldular. Və eyni zamanda, əgər siz diqqət yetirdinizsə, xaricdə keçirilən həm etiraz aksiyalarında, eyni zamanda dəstək aksiyalarında iştirak edənlərin mütləq əksəriyyəti gənclər idi və o gənclər hamısı vətənpərvərlik hissi ilə alışıb yanan gənclər idi. Siz bir məqamında mən diqqətə çatdırım və ermənilərin törətdiyi o vandal hərəkətlərdə bir neçə ermənin əhatəsində qalan tək Azərbaycanlı belə təslim olmurdu. Və siz kişi kimi hərəkət eləmişsiniz deyə xüsus olaraq vurğuluyordu. Yəni, bu Azərbaycanlı gəncidir, bu müasir Azərbaycan gəncidir. Bugünkü Azərbaycan gənci həqiqətən də bir çağırışa, cəhbəyə könüllü şəkildə gedən gəncdir və müxtəlif cəhbələrdə öz sözünü deyən gəncdir. Həm beynəlxalq təşkilatlarda Azərbaycanı təmsil edirlər, müxtəlif təhsil sferlərində Azərbaycanı təmsil edirlər, müxtəlif idman yarışlarında Azərbaycanın bayrağını qaldırırlar. Hərbidə döyüşən, şəhid olan, yaralanan insanlara baxın, əksəriyyəti gənclərdən ibarətdir. Bütün sahələrdə, yəni hansı sahəyə biz nəzər salsaq görərik ki, Azərbaycan gənci həqiqətən də öz sözünü deyir və hesab edirəm ki, elə bugünkü Azərbaycan gənci də yaxın belə deyək, günlərdə, yaxın aylarda Azərbaycan bayrağını həm Şuşada, Laçında, Ağdamda və bütün işğal olunmuş ərazilərimizdə və eyni zamanda mənim doğulduğum Göyçə mahalında, İrəvanda, Zəngəzurda Azərbaycan bayrağını dalğalandıracaqdır. İnanın ki, İnşallah. O tarix mütləq olacaqdır və biz hər birimiz o tarixin şahidləri olacaq. Hikmət, aprel döyüşlərində şəhid olan, qəhrəman olan, dünyasını dəyişənlər də oldu. Siz də həmin o döyüşdə yaralandınız. Amma bir şey deyim, Lələtəpəyə o bayraq sancılmağı və bizim olan o qələbəmizi siz hərbi hospitalda artıq eşitdiniz, ha? Valla, həqiqətən həmin zaman mən hospitaldaydım, yaralanmışdım və işdən də həqiqətən çox sevindim. Bizim hərbiçimiz Asin, familiyasını çəkməyəcəm. Təbii ki, biz bilirdik ki, qələbə bizimlədir. Öz ordumuzun gücünə bələdik, bilirik ki, nəyə qadirik, əsgərimizin nə qədər qüdrəti var, cəsarəti var. Və Asim öz formasında bayrağını götürmüşdü, Azərbaycan bayrağını götürmüşdü. Və
həmin ərazi işğaldan azad olandan sonra həmin aprel döyüşü ərəfəsində yağış yağırdı və küləkli havaydı. Eyni zamanda da düşmən tərəfdən də güllələr yağırdı. O bayrağı lələtpən birisi ki, döyüş ərəfəsində bayrağı dikəltmək olmur. Bayrağı lələtpən üzərində sərmişdi və silahın şompluyundan onu yerə basmışdı. Yəni, döyüş ərəfəsində... Nəyə görə qaldırmaq olmazdı o? Çünki güllə döyüşlər gedir, yəni həmin ərəfədə qalxmaq da olmaz. Ona görə bayrağı yerə sancıb, yerə vurmuşlar və tam arxayınlıqla artıq həmin ərazilər deməli bizdədir. Yəni, bu... O döyüşdə gecə olmuşdu sizdə, demişdiniz ki, düşmənlə üz-üzəyik, qaranlıqda bilmirik ki, bizimkilər kimlərdir, ermənilər kimlərdir, biz deyir qolumuza ağ bağlı, elə bir şey. Döyüş ərəfəsində əsasən döyüşlərimiz gecə başlayır və eyni zamanda belə deyək, düşmən də üzərimizə gecə hücuma keçmişdi və biz də özümüz tanınmaq üçün qolumuza ağ bağlamışdıq parçadan. Bir-birimizi tanıya bilək. Və belə də döyüşlərə davam elədik. Döyüşlərimiz, şəhid olanlarımız Rasim Məmmədov şəhid oldu bizdə, Nicat İskəndərov, Elnur Əliyev. Elnur Əliyev bilirsiniz kim? Təbii ki, desəm tanıyacaqsınız. Deməli, o özünü qumbaranın üstünə... Bəli, özünü qumbaranın üstünə atıb partladan zabitimiz idi. Biz... Bu nədən irəli gəlir? Bu vətən sevgisidir. Bir insan heç nəyi, necə deyim, yəni ailə var, uşaq var, gözə almır və öz yoldaşlarını qorumaq üçün özünü atırsan qumbaranın üstünə və partladırsan, şəhid olursan və digər yoldaşları xilas edirsən. Azərbaycan hərb tarixində iki Azərbaycan generalı döyüşlərdə əsgərlərlə döyüşə-döyüşə həlak olublar. Biri general-mayor Həzastanov, Biri də Polad Həşimov. Yəni, bax, bu Azərbaycan hərb tarixində iki generaldır ki, yəni, baş leytenant, kapitan, mayor rütbəsinə qədər olan tağım komandirləri... Nəyin də göstəricisidir. Yəni, o demək deyil ki, əsgərlər qabağa verdik. Yəni, mən də zabit olmuşam da. Komandir olmuşam. Qabaqlar o kim idi? Kesinlikə İlham müəllim idi. Kesinlikə olan deyir ki, qabaqlar deyir, komandirlər deyirlər ki, irəli, əskər, indi deyirlər ki, ardımca. Xeyr, indi bizlər əskərin yanındaydıqsa, bizim komandirlərdir. Beləcə də generalımız cəbhə bölgəsində şəhid olursa, bu nə işarədir? Yəni, fərq eləmir. Əskər olsun, zabit olsun. Yəni, əskərlərdə də bir ruh yüksəkliyi olur ki, böyük çinli zabitlər onların yanındadırlar, onlarla bərabər bir səngədə döyüşürlər. Onda əsgərlər də ruh yüksəkliyi olur. Bəli, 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 ruh yüksəkliyi olur. Səbuy qardaşa mən sual verəcəyim. Ümumiyyətlə, indiki zamanda yanlış xəbərlər çox yayılır sosial şəbəkələrdə. Hansı bir insan açır sosial şəbəkədə bu xəbəri işinəndə bir balada sarsıntı hissi keçirir. Ümumiyyətlə, yanlış və düzgün xəbəri ayırt etmək üçün nə etmək lazımdır? Necə, ümumiyyətlə, informasiyanı, məlumatı əldə etmək olar? Bir sualınıza cavab verməmişdən öncə bir məqamı xüsusilə vurğulayacağım. Son aprel döyüşləri və iyul hadisələri onu göstərdi ki, Azərbaycan sosial media segmentində kifayət qədər ciddi, yəni dırnaq arası silahlanmış, Saxta profillər var, Azərbaycan dilində fəaliyyət göstərirlər. Biz təxmini müəyyən elədik ki, 1000-dən çoxdur. Yəni, bu da onu göstərir ki, artıq Ermənistan öncədən təxribata hazırlanırdı və bu profillər Azərbaycan dilində kifayət qədər ciddi məlumatlar tirajlayırdılar. Deyək ki, müxtəlif sənətləri saxtalaşdırırdılar, müxtəlif video görüntüləri yayırdılar, müxtəlif ölkələrə aid olan müharibələrdə, deyək ki, dağılmış binaların, dağılmış evlərin, dağılmış postların şəkillərini verirdilər. Müxtəlif, belə deyək, yəni bu döyüşlərə, ümumiyyətlə, Azərbaycana aid olmayan müxtəlif görüntüləri paylaşırlar və eyni zamanda çox təsirlə qeyd edirək ki, bəzi Avropada sığınmış Azərbaycanlı olan insanlar da onlara qoşularaq Azərbaycan segmentində, sosial media segmentinə saxta səslər göndərirdilər, təlaşlı səslər göndərirdilər və bir növ, belə deyək, əvvəlcədən hazırlanmış bir təxribatı çox peşəkar şəkildə çalışdılar ki, Azərbaycan ictimaiyyətinə yaysınlar və ciddi şəkildə sarsıntı yaratsınlar cəmiyyətə.
ümumiyyətlə. Ancaq bunun, mən yenə demişəm, bütün deməli, iştirak elədiyim verilişlərdə deyirəm ki, necə ki pandemiyada biz polislərimizi, həkimlərimizi qəhrəman kimi gördük. Həqiqətən də bu proseslərdə də hərbiçilərimizlə yanaşı günün qəhrəmanları jurnalistlər oldu. Sözün əsl mənasında Azərbaycan jurnalistləri, Azərbaycanın nüfuzlu media nümayəndələri kifayət qədər ciddi şəkildə yaxşı mənada silahlandılar, informasiya sayəsində silahlandılar, Müdafiə Nazirliyi ilə birlikdə əl-ələ verdilər, bütün dezinformasiyaları ifşa etdilər və cəmiyyətə doğru düzgün məlumatlar çatdırdılar. Bilirsiniz ki, sosial şəbəkə ona görə yaradılıb ki, media bir vahid qlobal mərkəzdə olmasın, fərdiləşsin. Yəni, hər kəs istədi, istəmədi, medianın bir parçasına çevrilsin və adi bir status paylaşmaqla bir xəbər yaratma imkanına malik olsun. Yəni, bunun məqsədini hər birimiz bilirik və bu mənada vətəndaşlarımızın çoxu bəzən bu məsuliyyəti bilmirlər, dərk etmirlər. Və sosial şəbəkədə dezinformasiyanı paylaşmaqla bir növ həmin deməli, mərkəzə mi deyim, şəxsə mi deyim, həm təxribatçı qrupa deyim, xidmət eləmiş olur, özdə təmənası şəkildə. Və bu bir növ həm də Azərbaycan ictimaiyyətində böyük bir təhlükə yaradırdı və Azərbaycanda bununla bağlı artıq xüsusi işlər gedir. Bilirsiniz ki, ölkə daxilində müxtəlif təxribatlarla bağlı, saxta profillərlə bağlı qanunvericilik qəbul olunubdur. Ancaq xarici ölkələrlə bağlı, təxribatlarla bağlı bu sırf bütün dünyada bu ancaq maarifləndirmə üzərindən gedir. Həm televiziyalarda, həm radiolarda, həm xüsusən onlayn internet media resurslarında bununla bağlı çox ciddi təlimatlar getməlidir. Bəzən insanlar iş bilmirlər, özləri nüfuzlu bir sim olurlar. Adi gələn bir sorğuya OK düyməsini basmaqla öz profilini, bütün şəxsi məlumatlarını ötürürlər üçüncü tərəfə. Bəzən olur ki, insanlar çox elementar, belə deyək, mahiyyətin bilmədiyi bir məsələ ilə bağlı paylaşımlar edir. Müxtəlif oyun bildikləri müəyyən tətbiqləri qəbul edirlər və öz şəxsi məlumatlarını üçüncü tərəfə ötürürlər. Bununla bağlı mübarizə ancaq maarifləndirmə yolu ilə gedir. Və ikinci bir məsələ də ondan ibarət ki, bilirsiniz ki, bu son hadisələrdə Azərbaycanın nüfuzlu adamların, hətta bəzi nazirlərin adına saxta profillər açıldı, həmin profillərdə müxtəlif paylaşımlar oldu. Təəssüflə qeyd edək ki, öncədən yaradılan, qabaqlar yaradılan saxta profillərdə qeyri-peşəkarlı paylaşımlar olurdu və onu bu sadə insanlar tez başa düşürdülər ki, bu saxtadır. Son dönəmlər artıq çox peşəkar paylaşırlar. Sanki adam elə gəlir ki, bu həqiqətən də elə bu şəxsin özüdür. Onunla bağlı da mən düşünürəm ki, bütün müxtəlif strateji qurumlarda ciddi təlimatlar keçirilməlidir, çünki saxta profillərin, nüfuzlu şəxslərin saxta profillərin bağlanması ilə bağlı sosial şəbəkələrin özlərinə bir müraciət bəzən bəs edir. Həmin şəxsin özü, öz statusunu, həmin deməli, deyək ki, bir Facebooka deyək ki, rəhbərliyinə öz nazir olduğunu bildirib, rəsmi məktub ünvanlayandan sonra çox keçmir. Cəmi bir gün ərzində cavab gəlir və həmin saxta profil bağlanır. Burada sadəcə maarifləndirməyə böyük ehtiyac var. İkincisi, ən strateji, həssas məqamlarla bağlı mütləq şəkildə rəsmi qurumların verdiyi məlumatlara söykənmək və həmin məlumatlardan istifadə etmək lazımdır. Yəni, bunun başqa ikinci bir yolu yoxdur. Yəni, bütün dünyada media azadlığı bir mənalı şəkildə qəbul olunur. Azərbaycan da bilirsiniz ki, Ulundar media senzurasını ləğv elədi. Prezident İlham Əliyev medianın inkişafı üçün bütün addımları atır. Media azadlığı bizdə nümunəvidir. Bunu biz bir mənalı şəkildə qəbul edirik. Ancaq Amerikanın özündə belə, Rusiyada belə, Türkiyədə belə, dünyanın ən demokratik Almaniyasında belə həssas milli maraqlara aid olan məsələlərdə media azadlığı mütləq şəkildə məhdudlaşdırılmalıdır. Bunlardan birincisi və ən vacibi hərbi məsələlərdir. Dövlət təhlükəsizliyinin qorunmasıdır, dövlət sərhədlərinin qorunmasıdır, ordu məsələlərdir, milli təhlükəsizlik məsələlərdir və hesab edirəm ki, Azərbaycanda da bu sahədə qanunvericiliyə müəyyən dəyişiklik etməyə ehtiyac var. Çünki biz bunu sadəcə tövsiyə xarakterli edirik. Müəyyən qurumlar bunu sadəcə tövsiyə xarakterli edir. Ancaq bunu mən elə hesab edirəm ki, qanunvericiliyə mütləq şəkildə salmaq lazımdır və bunun birbaşa məsuliyyət olduğunu insanlar hüquqi olaraq təsdiqini görməli və qəbul etməlidir. Sırada ifa olacaq. Bu da Sahib qardaşımızdan. Nə oxuyacaqsan Sahib? İndi istəyirəm, yəni biraz bu qəm, qüssə, kədər uzaq olsun bizlərdən. Yenə də hər şey qardaşlıqla olsun, sülhlə, əmən-amanlıqla olsun inşallah. İstəyirəm, belə qəmli dayanma oxuyam. Hop, gözəl, bir yerinə düşərdi. Buyurun. Görüşümə gəlmişəm, sən ey gözü bənövşəm, gözünəm bir dayanma, bilə qəmli dayanma. Səsinlədimdi dünya, sevinsənimdi dünya. Soyuğu var adım,
Yatsın izinden, güneş gülsün gözümden, bir sevinç tap özümden, bela gemi dayanma. Sasınla dindi dünya, sevin senin. Gülleden biçilmiş bir köyne vermem.
Polat, ak ümit, ak ışık. Karanlık bağrını yaranla. Hele ki ne kısas almışım, almışım gözlerim yollarda kalan var. Hele ki ne kısas almışım, almışım gözlerim yollarda kalan var. Şafa ver elinle kalbime, gözlerim kederle dolmasın. Güllerden biçilmiş bir köynek vermene, analar saçını dolmasın. Güllerden biçilmiş bir köynek vermene, analar saçını dolmasın. Çok sağ ol Səbnəm. Səbnəm, müəllimin kim olub? Mənim müəllimim, əməkdar müəllim Qəzəfər Abbasov. Ha, yadımda düşdü. Çok gözəl müəllimdir, pedagogdur, muğam bilirsin. Seyid Şinskinin nəbəsi salir. Nərman müəllim Əliyevin tələbəsi olub Qəzəfər müəllim. Çox ümumiyyətlə tanımış xanəndələrə, müğənlərə müəllimliyə edib. Çox, çox, çox dəyərli muğam bilicimizdir, dəyərli bir müəllimimizdir. Sahib, sizin də müəllim pedagoji fəaliyyətiniz var? Mən 16-dır pedagoji fəaliyyətdəyim, bəli. Hal-hazırda harada? Bülbül adına Orta Səs Musiqi Məktəbində. Xanəndəlikdən dərs deyirsiniz? Bəli, xanəndəlikdən dərs deyirəm. Tələbələr varmı yenə? Təsəvvürüm, yüzlərdən çox tələbə olub. Yaxşı səslər. Yaxşı səslərim olubdur. Yaxşı səslər uşaqlar Milli Konservatoriyanın daxil olublar, incəsənəti bitiriblər, Asaf Zeynalını bitiriblər. Artıq tələbə olan tələbələr var ki, artıq özləri müəllimdirlər. Ümumiyyətlə bir şey deyim ki, çox insanlar onlayn canlı şəkildə konsertlər verdilər. O zamanlarda, o zamanlar dərsimizi onlayn keçirdik və konsertlər verirdik. Yarımçıq nəsə qalmışam, planınız var idi, alt üstünə çevrildi bu virus məsələsinə görə. İndi bu ümumi bəşər bir problem oldu da, hər bir insanın arzusu var. Bizim də arzumuz nədir? Mahnılar, əsərlər. Səbnə xanım, məsələn, yeni ifalar təqdim etdi yəqin ki, hazırladı. Studiyalara təşrif buyurdunuz. Təbii ki, inşallah yeni bu virus Azərbaycanımızın üstündən götürülsün. Hamı kimi biz də yeni ifalarımızı təqdim eləyəcəyik. Elə çox bu andan istifadə edib, sahib studiyalara üst tutub təzə mahnılar yazdılar. Bu saat elə bir dev bir zamanda yaşayırıq ki, bu
pandemiya dövründə biraz ruh yoxdur. Biz ruh adamlarıyıq axı. Eşkimiz, ruhumuz yoxdur. O studiyalara gedib o yazmaq, o mahnılar biraz orada. Ha, o da var. Amma bir şeylər deyil. Mən son günlər başa düşdüm ki, müğənnilərin çoxusu efirə toy tutmaq üçün gəlinmişlər. Vallahi nə deyim? 3 nöqtə. Efirdə olmasan ki, yaddaşlarda olasın. Efirə çıxmayanda biraz yaddaşlardan... Amma niyə sənət efirə çıxıb sənət nümayiş etdirmək istəmirlər? Bu yəni əksəriyyəti? Yəqin maddiyyat daha önəmlidir onun önəmlidir. Üçün. Yəni toyda... Düzdür, maddiyyat hamı üçün önəmlidir. Yəni maddiyyat olmasa indiki devirdə yaşamaq mümkün deyil. Onda belə çıxır bizim müğənnilərimizin çoxu sənət üçün nəsə çalışmır, sənət nümayiş etdirmək. Mən buna bir aydınlıq gətirir. Ümumiyyətlə, istedad doğulur. İstedad doğulur. Bu rəssamlıq da ola bilər, şairlik də, yazıcılıq da. Yəni, hətta pəhlivanlıq belə genetikdir, məsələn, o idmançılarda. Eğitim mütləq, mənada eğitim mütləq lazımdır, savad mütləq lazımdır. Amma çox təəssüflər olsun ki, 65-70%, bəhəşdə 80% musiqi təhsilləri olmur. Çünki sənət oxumaq çox çətindir. Sənət oxumaq üçün elm almalısan. Sənət oxuyanlar da azdır da, barmaqla sayılır. Azdır, barmaq saydı. Amma yenə də illər ötəcək, Səbinə xanımın səsi qalacaq 30-40-50 ildən sonra da. O toy oxuyanları yox. Bir örnək üçün. Təbii ki, təbii ki. Səbinə xanım kimi gözəl bizim ifaçılarımız var. İyi müqtədir bizim sənətkarlarımız, ustadlarımız. Biz arxivə əl atırıq, hansı ustad tutaq ki, Bayat Şiraz muğamıdır, Şahnaz muğamıdır, bizə hansısa bir muğamı götürüb, 10 nəfər bizim müqtədir sənətkarlarımız oxuyub. Onun içindən ən yaxşılarını seçib qulaq asırıq və əğz edirik onu. Ona görə tarixdə yalnız və yalnız istedadı olan insanlar, savadı, eğitimi, sənədi olan insanlar qalacaq. Amma yenə də mən arzu edərdim ki, böyük dahi bizim peşəkar musiqimizin banisi Dahi Üzeyir bəy də buyurub ki, ey insanlar, istedadlı insanlara kömək edin. İstedadsızlar haradan gəlsələr özlərinə yol açacaqlar. İstedadlı insanlar bilavasitə də abrılı həyalı olur. Səbinə xanımın duyetiniz olub siz yoxsa yox? Yox, Səbinə xanımı... Canlı ifa eləmişim. Alınıb qəşəyə, yəni bir yerdə işbirliyimiz. Səbinə xanım, mən çox sevirəm onun sənətini də, əxlaqını da, sənətini bəxlər. Mən kiməsə xoş gəlsin üçün söz danışan adam deyiləm. Yalandan demədim ki, Səbinə xanımın səsi 25-30 ildə bir dəfə yetişən səslərdəndir. O barmaq sayı olan səslərdəndir. Vaxt zaman gələcək. Səbinə xanım, Şövkət Ələkbərova kimi, Elmirə xanım kimi və Müqtədir Zeynəb xanım kimi adlı sənətdə olan ifaçılarımızdan olacaq. Bax, bunu mən sizə deyirəm, zaman vaxtı onu özü göstərəcək. İnşallah. Xəbərlərə bağlanırıq. Saat 21:00-da xəbərlər efirə gedəcək. Təzə yeni xəbərlər eşitmək istəyirik. Görək, ön cəbhədə nə var və yaxud da dünyada nələr olur, nə baş verir Akşin Kamalın təqdimatında. Akşin, axşamınız xeyir olsun. Axşamınız xeyir, Zaur Kemal. Qonaqlarınızı da salamlayıram. Bəli, saat 21-də Xəzər televiziyasında xəbər vaxtı olacaq və tamaşaçılar nələrdən xəbər tutacaqlar? Bugün Prezident İlham Əliyev Balakən, Şəki və Qəbələyə səfər edib. Prezident İlham Əliyev General Polad Həşimovun xatirəsinin əbədiləşdirilməsi üçün tapşırıq verib. Prezident İlham Əliyev həm də ölkəyə yeni gətirilmiş təcili tibbi yardım avtomobilləri ilə tanış olub, birazdan daha ətraflı göstərəcək bu barədə. New Yorkda erməni təcavüzünə qarşı aksiya keçirildi. Ermənilər bu aksiyaya mane olmağa çalışsalar da buna nail ola bilməyiblər. Dövlət Təhlükəsizlik Xidməti casusluqda ittiham edilən ər arvadı saxlayıb. Bəzi şəhər və rayonlarda tətbiq edilən sərt karantin rejimi yumşaldıla bilərmi? Birazdan biləcəksiniz, dəyərli tamaşaçılar. Bağlanmış banklar əmanətçiləri aldadıb. Məhkəmə 10 gün ərzində əmanətlərlə bağlı qərar verəcək. Bu sadəcə qısa anonslar idi. Daha ətraflı məlumat almaq üçün saat 21:00-da bizi izləməyi unutmayın. Mən hökmən o xəbərə baxacağam ki, avqustun 5-ində sonra deyir, artıq yüngül yumuşalma olacaq. Tamamilə nəsə, nə olacaq, indi onu inşallah xəbərlərdə baxıb görmüş olacağıq. Daha bir 5-də 5 proqramının sonuna gəlib çatırıq. Dərin təşəkkürümü bildirirəm. Studiyamda təşrif buyuran qonaqlar, çox sağ olun. Sabahda bayramdır. Bayram münasibətlə hər birinizi təbrik edirəm səmimi qəlbdən. Kəsəcəyiniz qurbanlarınız Allah Taala tərəfindən qəbul olunsun. Gün o gün olsun ki, bizim Azərbaycanımızın üzük qaşı Qarabağda, Şuşada, Ağdamda və digər qurbanlar kəsək. Bəli, işğal altında olan bizim torpaqlarımızda o qurbanlarımızı kəsək.
Dualarımız müstəcəb olsun inşallah. Dualarımız bizim Səngərdə olan qardaşlarımızla, oğullarımızladır, əskərlərimizlədir, dövlətimizlədir. Bax bu qədər. Buyurun Hikmət bəy, siz də bir iki söz söyləyə bilərsiniz fikirlərinizi. Mən də xalqımızı təbrik edirəm Qurban Bayramı münasibəti ilə və əslində bir söz demək istəyirəm. Yax, müəllim bir söz dedi, hansı ki torpaqlarımız sülhli olsun və qardaşlıq dedi. Yəni, mən ona tam əleyhinəyəm. Biz heç vaxt düşmənimizlə qardaş ola bilmərik. Əgər bizim Xocalıda anamızı, bacımızı, övladlarımızı qətlə yetiriblərsə, biz qardaş ola bilmərik düşmənimizlə. Mən əzizim, biz birimizə mən qardaşlıq deyəm. Biz bir olaqda, yumruq kimi birləşəkdə biz qardaş olaraq dedim. Mən mənfi düşmənə mən qardaş olaq demədim. Sülh əmnamanlı olsun, qardaşlıq olsun, birlik olsun. Mən bu nöqtəyə nəzərdən deydim. Buyurun. Buyur, Səvur qardaş, siz də. Mən də təşəkkür edirəm. Çox vacib bir mövzuydu və sizdən dönə-dönə xahiş edirəm ki, bu mövzuya dəfələrlə müraciət edin. Həqiqətən də çox böyük ehtiyacımız var. Əgər vaxtımız varsa, çox qısa, yarım dəqiqə, bayaqki mövzuya mən mütləq münasibət bildirməliyəm. Buyurun. Sənətçilərimizlə falan. Mən özüm, belə deyək, həvəskar gitar çalıram, oxuyuram, yürüyəyim istəyəndə. Mən ən çox ağrıdan nədir? Bizim dəyərli sənətçilərimiz, sözün əsl mənasında istedadlı sənətçilərimiz bəlkə də dünyanın hər yerində belə çox ağrıdırlar. Yəni bir növ baş verən bir tendensiyayla əyaqlaşma ya istəmirlər ya da bacarmırlar. Gəlin biz YouTube segmentinə baxaq. Görək, hansı formada musiqilər gedirik? Musiqinin nə başı var, nə əyağı var, nə janrı var? Amma gənclər ona qulaq asır. Çox təəssüf. Kütləvi yerlərdə gənclər ona qulaq asır. Nəyə görə ona qulaq asır? Çünki başqasını görür. Mən bu üzümü tuturam ilə efir vasitəsində həm sizlərə, həm dəyərli sənətçilərimizə biraz fəal olsunlar, texnoloji alətlərdən istifadə eləsinlər. Həm təkcə YouTube-dan deyil, bütün sosial şəbəkələrdə çalışsınlar, daha gözəl əsərlər ortaya qoysunlar ki, bizim gənclərimizin zövqü şorlanmasın. Bu sahədə çox ciddi problemlərimiz var bizim. İnşallah tezliklə həllini tapar. Siz də qısa ürək sözlərinizi bildirə bilərsiniz. Mən də təşəkkür edirəm. Hamının Qurban Bayramını da təbrik edirəm. İnşallah Qarabağda kəsəyi qurbanları. İnşallah. Görüşmək ümidi ilə deyirəm, dəyərli dostlar. Həftənin birinci günü yeni iş həftəsində, yox, sabah 5-ci gündür. Sabah həftənin 5-ci gündür, cümə günündür. Sabah görüşəcəyik. Sabaha da özəl olaraq qonaqlarımız var, dostlar. Biraz tərəsdim ağa. Sabaha qədər. Delonda salamat qalın.
içimde, titreyin ağzın içimde. Dil bir yana, diş bir yana, diş bir yana, hey. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.